Salam hörmətli YouTube kanalı izləyicilərim. Bugün mən sizə Buzovnada Pajarnaya yaxın, Pajarnadan 500 metr məsafədə yerləşən 5 sot yarım torpaq sahəsində 2 mərtəbəli həyət evimizi sizə təqdim edirəm. Həyətində hovuzu, bisetkası və manqalnisi var. Yolu asfaltlı, qapısına kimi qiymət 280 milli. Sənəd paket kupçadır. Həyətin də işıqlandırması özünə tikilmədir. 2 monoliti var. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Teraslı evdir. Həyətində dekorativ ağaclar əkilib. Bağ hissəsidir. Evin hər iki tərəfinə keçid mümkündür. Birinci mərtəbəsində solda mətbəx yerləşir. Mətbəx mebeli quraşdırılıb. İstipoldu. Sağda qonaq otağıdır. 200 kvadrat metrdən ibarətdir. Zirzəmisi var sağda. Sanitar qovşağı yerləşir. Keçək evin ikinci mərtəbəsinə. İkinci mərtəbəsidir. Arı kəsmə monolitdir. Bir yataq otağıdır. Sanitar qovşağı, ikinci sanitar qovşağı. Sağda ikinci yataq otağıdır. Üçüncü yataq otağı və dördüncü yataq otağı. Terasa çıxışı var. Təcili satılır, qiymət 280 min, sənəd paket qopçu.